Elə bil ki, bilirsiniz necədir? Hərdən mən deyirəm ki, elə bil ki, Allah təala mənim taleyimi bilirmiş, necə yazılmış. Artıq 10 il idi ki, qaynanam bizlə yaşayırdı. Və uşaqlar o qədər ona bağlanmışlar ki, uşaqlar yəni nənələrsiz qalmırdılar. Elə bil ki, rəhmətliyin ürəyinə danılmış hər bir, belə deyək də, hər bir şeyi bugün düz ola bilər ki, balalarım üçün onun yoxluğu təbii ki, hiss olunur. Amma bilirsiniz, yəni həyatları davam edirdi. Çünki nənə baxıb olara, nənə qayğılarını çəkib, məsəl su istəyəndə nənəyə deyiblər, yemək istəyəndə nənəyə deyiblər. Yoldaşım ancaq mənimlə, belə deyək ki, məşğul olurdu. Uşaqlarla nənələri məşğul olurdu. Bütün sirlərini nənələrlə bölüşürdülər. İndi həmin şey davam edir. Amma nənə üçün də bu ağır itkidə də övlad itkisi. Yəni, mən hər zaman deyirəm ki, Allah Taala heç bir anaya, övlad, ataya, övlad dağı çəkdirməsin. Mən 6 ay hər səhər açılanda ancaq bir səs eşidirdim ki, sən yox, mən gərək öləydim, ay bala. Yəni, bu dəhşətləri yaşamışam. Bəli, mən yəni rəhmətliyi itirdim, rəhmətə getdi. Bu bir, belə deyək, faciə. Amma ən böyük faciə oldu ki, mən 6 ay çox, yəni belə deyək də, o faciə üzərindən də faciə, belə deyək də, bir ananın yəni artıq fəryadı. Günü bu gündə yəni düz il çıxıb, bəzən yəni mən də danlayıram, deyirəm ki, yoldaş, uşaqlara görə, təbii ki, məni də yandırır, sən də anasan, amma müəyyən şeylər var ki, o şeyləri eləməməlisən də. Amma görürüm ki, yenə də yəni təklikdə mümkün deyil.